Herkese salam. Bu videoda biz 3. dövr 3. grupun əsas yarım grupunda yerləşən alüminium haqqında danışacağıq. Atomun xarici energetik səviyyəsində 3 elektron olduğundan birləşmələrində sabit 3 valentli olur və müsbət 3 oksidləşmə dərəcəsi göstərir. Təbiətdə tapılması və alınması. Alüminium təbiətdə ən geniş yayılmış metaldır və yer qabığının kütləsinin 8,8%-ni təşkil edir. Təbiətdə yayılmasına görə oksigen və silisiumdan sonra bütün elementlər arasında 3-cü yeri tutur. Təbiətdə ona yalnız birləşmələr şəklində rast gəlinir. Alüminiumun ən qədim və ən məşhur birləşməsi isə alümindir. Belə ki, alümin hələ eramızdan 500 il əvvəl Yunanlar və Romalılar tərəfindən parça boyamaq üçün istifadə edilmişdir. Əslində, alüminium sözünün özü də elə latın dilində olan bu, alümin sözündən götürülmüşdür. Alüminium ilk dəfə Danimarka fiziki Hans Ørsted tərəfindən 1825-ci ildə boksitdən alınmışdır. 1854-cü ildə fransız alimi Henri Etonom Sinclair Devlin ilk dəfə alüminiumu sənaye üsulu ilə almışdır. O, 1855-1890-cı illər ərzində 200 ton alüminium metalı əldə etmişdir. Artıq 100 ildən artıq müddətdir ki, alüminium istehsalında elektroliz üsulundan istifadə etməklə Erich-Hohler texnologiyası tətbiq olunur. Bu üsul, böyük həcmdə yüksək təmiz tərkibli alüminium istehsal edilməsi ilə yanaşı, qiymətin də dəfələrlə aşağı düşməsinə təsir göstərir. Fiziki və kimyəvi xassələri. Alüminium gümüşü, ağ rəngli, yüngül və asan əriyən metaldır. Çox plastikdir, asanlıqla məftil şəklində dartılır, lövhə və folqa formasında yayılır və elektriki yaxşı keçirir. Elektrik keçiriciyinə görə alüminium yalnız gümüş, qızıl və misdən geri qalır. Metalların elektrokimyəvi gərginlik sırasında alüminium ən aktiv metallardan sonra yerləşməsinə baxmayaraq, gündəlik təcrübədə məlumdur ki, ondan hazırlanan məmulatlar, qablar və s. oksigen və qaynama temperaturunda olan su ilə qarşılıqlı təsirdə olmur. Alüminium soyuq qatı nitrat və qatı sulfat turşuları ilə qarşılıqlı təsirdə olmur. Bu, alüminiumun səthində nazik oksid təbəqəsinin varlığı ilə izah olunur. Qeyd etdiyimiz kimi, alüminium havada oksidləşərək səthi oksid, yəni alüminium 2O3 ilə örtülür. Alüminium hidrogen qazı ilə reaksiyaya daxil olunur. Hibridi dolayı yolla alınır. Alüminium dəmri və xromu oksidlərindən reduksiya edir. 3 mol qarışıq dəmir oksidindən və 8 mol alüminiumdan ibarət qarışıq termit qarışığı adlanır. Həmin reaksiya termit qaynağı adlanır və ondan relslərin qaynaq edilməsində istifadə edilir. Metal oksidlərindən metalların alüminium ilə reduksiyası alüminotermiya adlanır. Mühüm birləşmələri. Alüminium oksid suda həll olmayan, bərk, ağ rəngli, çətin əriyən maddədir. Amfoter oksiddir. Turşularla reaksiyaya daxil olaraq əsasi oksidlərin xassələrini göstərir. Əsaslı reaksiyasında özünü turşu oksidi kimi aparır. Alüminium hidroksid suda həll olmayan, ağ rəngli, bərk maddədir. O, alüminiumun suda həll olan duzlarına qələvi məhlulları ilə təsir etməklə alınır. Alüminium hidroksid amfoter hidroksid kimi həm turşularla, həm də qələvlərlə qarşılıqlı təsirdə olur. Tətbiqi 1. Alüminium məhsulları, nəqliyyat, tikinti, qida kimi geniş sahələrdə istifadə olunur. 2. Alüminium tozundan boyalarda istifadə olunur. 3. Metal oksidlərini reduksiya etmək üçün istifadə edilir. 4. Plastik bir metal olduğu üçün ondan saxlama qablarının istehsalında istifadə olunur. 5. Paslanmayan polad kimi arz olunan xüsusiyyətlərə malik birləşmə yaratmaq üçün alüminium başqa bir metal ilə qarışdırılır. Beləliklə, videonun sonuna gəldik. Diqqətiniz üçün təşəkkürlər.